Hörmətli tamaşaçılar, indi biz Şuşaya əməkdaşımız Ruslan Həsənova bağlanacağıq. Ruslan, axşamınız xeyir olsun. Yəqin ki, bizi eşidirsiniz. Son vəziyyət necədir? Sizdən eşidəcək. Yəqin ki, son xəbərlər sizdədir. Buyurun. Axşamınız xeyir, Mümtaz. Gördüyünüz kimi aksiya iştirakçıları öz şüarlarını hələ də bu saatlara qədər səsləndirməkdə davam edirlər. Elə az əvvəl elə reportajda da qeyd etdiyimiz kimi biz Azərbaycanın təbii sərvətlərinin talan olunaraq daşındığı Xankəndi yolunun üzərindəyik və aksiya iştirakçıları da buradadır. Bu arxa istiqamətdə Xankəndiyə gedən istiqamətdir və digər tərəfdə isə Laçın istiqamətdir. O tərəfdə hərbi texnikalar yerləşdirilib və həmin səhər saatlarında tamaşaçılarımıza təqdim etdiyimiz həmin o hərbi texnikalar, tanklar, zirehli maşınlar hələ də orada qalmaqdadır və bir daha da onu diqqətinizə çatdırım ki, həmin burada modul tipli yataqxanalar artıq quraşdırılır və burada süd məramlar tərəfindən səliqə səhmanlar yaradılır və aksiya iştirakçılarının gözü qarşısında və gördüyünüz kimi aksiya iştirakçıları da süd məramlarla üz-üzədir və bütün bunlar hamısı Azərbaycanın öz torpaqlarında, Azərbaycan vətəndaşlarının gözü qarşısında edilir və aksiya iştirakçıları da bildirirlər ki, ekoloji terrora son. Çünki müqayidətçilər ekoloji və təbii sərvətlərlə bağlı ərazidə monitoring varmaq istəyirlər və sülh məramlar da buna şərait yaratmır. İnsanlar burada müxtəlif şüarlar səsləndirirlər. Siz o şüarları himnimizi ifa edirlər və himnimizi ifa edirlər. Və eyni zamanda müxtəlif şüarlar səsləndirirlər. Məncə elə bu himnimizi ifa edirlər insanlar. Və bu himnən sonra əlavə söz deməyə ehtiyac yoxdur. Təqdim elə bu əhval ruhəni tamaşaçılarımıza. Bir dəqiqə, Elşad gəl. Sülh məramları tamaşaçılarımıza təqdim eləyək. Zəhmət olmasa bizim operatorumuza şərait yaradın. Və Elşad, sülh məramların quraşdırılığı çadırı göstər, modul tipli kompleksləri təqdim elə. Və burada aksiya iştirakçıları var ki, onlar təəssüratlarını da bildirmək istəyirlər. Elşad, təəssüratlarını bildirmək istəyənlər var. Buyurun, özünüzü təqdim edin. Xocalı... Şərait yaradın, zəhmət olmasa, operatorumuza şərait yaradın. Xocalı şəhər sakini, Xocalı soyqırımının canlı şahidi Mürvət Məmmədov. Bugünkü aksiyada mən iştirak eləməyimi özümə borc bildim. Çünki 1992-ci ildə 25-də 26-da keçən gecə dinc əhalimizə bunlar bu terror yaratdılar. Bugünkü gündə də bizim təbii sərvətlərimizə terror eləyirlər. Bugünkü gündə bizim bura məqsədimiz yığılmaqda, sülh məramlara bizim suallarımızı cavablamağına Volkov istəyirik ki, ona biz suallarımızı ünvanlayaq. Bizim təbii sərvətlərimizi daşıyıb aparırlar, talan eləyirlər. Onlar onlara göz yumurlar. 92-ci ildə özümüzə qarşı göstərdikləri bu terror az oldu. Bugünkü gündə də bizim təbii sərvətlərimizi talayıb dağıdırlar. Mən də bir gənc fəal olaraq, buranın bir vətəndaşı olaraq özümə borc bildim ki, buralar bizə məxsusdur. Biz bugünkü bu aksiyada, bu şərəfsiz aksiyada inanıram ki, buradan qalib qayıdacaq. İnşallah.
inşallah biz öz isteklerimize nail olacağız. Bizim monitör gruplarının orada iştirak etmeyen bir sivil aksiya keçirdik. Biz ermenilere bakmayarak biz dinc əhaliyə toxunmadıq. Bizde de müharibə oldu. 44 günlük vətən müharibəsində de, ondan sonra da 2016-cı ildə de bizim Azərbaycan qalib əskərimiz, bizim Azərbaycan qalib ordusu ermenilerin dinc əhalilərinə heç bir sivil əhaliyə heç bir divan tutmadı. Ama onlar bizlere terror elədilər. Bugün de bizim onlara imkan verməli ki, bugün de bizim təbiətimizə terror eləsinlər. Terrora son! Terrora son! Teşekkür ederim fikirlerinizə görə. Buyurun siz özünüzü təqdiminin qısa olaraq fikirlerinizle tanış olaq və tələbiniz nədən ibarətdir? QHT sədri və Ekologiya Təbii Sərvətlər Nazirliyində İctimai Şuranın üzvü. Bizim bir bu günləri 3 gündür bura yığışmağımızın məqsədi yalnız bizim Azərbaycan torpaqlarına, bizim təbii sərvətlərimizin talan olunmasının qarşısını almaq və bununla bağlı bu bizim deməli erməni separatçılarından tərəfini tutan o 2020-ci il 10 noyabrda bağlanan imzalanmış müqavilənin pozan o biz müqavilələri pozan səbəbkarlar ortaya çıxsın, gəlib qeyri-hökumət təşkilatlarına görüşsün. Məqsədimiz budur. Biz ekologiyamızı, sərvətlərimizi qorumaq niyyətində və öz torpaqlarımızda, öz təbii sərvətlərimizi, ekologiyamızı monitorinqlərini keçirmək istəyirik. Təşəkkür edirik fikirlərinizə görə. Qısa olaraq siz də nəsə bildirmək istəyirsiniz? Təşəkkür edirəm. Xanım Əhmədzadə, Hüquqşünas Qanunlar Assosiasiyasının rəhbəriyəm. Bugün biz bura toplaşmağımızın səbəbi 30 ildən artıq sərvətlərimizi talayan bu quruma qarşı etiraz edirik. Yəni ki, bugün bütün Azərbaycanın rəyi burada baş verənlərlə döyünür. Uzun müddətdir ki, hansı səbəbdən bizi məsələn məni bir ictimai fəal kimi düşündürür ki, qarşımıza səs çəkiblər. Axı bu torpaq bizimdir, Azərbaycanındır. Buyurun göstərin, qarşımızda belə bir səs çəkilibdir. Mən öz torpağımdayam, öz vətənimdəyəm. 30 ildən sonra mənim vətən azad olubdur. Hansı səbəbdən bu səd bizim silahsız, sivil şəkildə buraya çıxmış insanların qabağında bu səd nə üçün çəkilməlidir? Hansı səbəbdən talanan bizim faydalı qazıntılarımız daşınmalıdır başqa ölkəyə? Hansı ki torpağın üstü də altı da Azərbaycan xalqına, Azərbaycan vətəndaşına məxsusdur. Deməli bu rus məramları marağı belə assosiasiya oyanır insanda ki, maraqları var ki, onlar bizim qabağımıza belə səs çəkiblər. Nə üçün monitorinq aparmağa, müşahidə etməyə imkan vermirlər? Bəli. Deməli belə fikir oyanır ki, onlar maraqlıdırlar bu işdə. Ona görə biz bu həm sərvətimizi talayırlar, eyni zamanda təbiətimizi, torpağımızı korlayırlar. Bunun qarşısını almaq üçün biz buradayıq. Uğurlar. Təşəkkür edirəm. Biz də təşəkkür edirik fikirlərinizə görə. Gördüyünüz kimi Mümtaz aksiya iştirakçıları öz tələblərində israrlıdırlar. Əlavə sualınız varsa ünvanlaya bilərsiniz. Bizim hələlik aksiyadan və Xankəndi yolundan təqdim edəcəklərimiz bunlardan ibarət idi. Təşəkkür edirik Ruslan. Çox sağ olun.